Allah Teala Hazreti Musa'ya dedi ki, Musa aleyhisselama dedi, Musa, Firon həddini aşıb. Get onunla danış. Birinci yumuşaq danış. Başa düşmədi, sözü dedi. İndi bizə Allah Teala desə ki, ay filan kəs, filan ruhani, get zalim hakim çaşıb, get sözü dinən, deyəcək, ilahi vallahi gücümüz yoxdur. Ordumuz yoxdur, silahımız, sursatımız yoxdur. Mən necə gedim ona deyim? Hazreti Musa belə demədi. Dedi ilahi, demədi ya ordum yoxdur, arxamda adam yoxdur. Onun arxası Allah idi. Ona görə bu sözü dedi, Rabbi şrah sədr. İlahi dedi, qəlbimi genişləndir. Yəni özümdə. Biz əgər büyünlərin, fironların qarşısında dayana bilmiriksə, zalimlərin qarşısında dayana bilmiriksə, adam haqq hesabı deyil. Özümüzdə problem var. Kur'an bizə bunu öyrədir. Əgər bir insanın qəlbi genişliyi olsa, bir insan həqiqətən əqidə sahibi olsa, inansa ki, yerin gönül xaliqidir Allah və Allah Teala bizi bu dünyada imtihan üçün yaradıb və bu zalimlərin qarşısında dayanmaq lazımdır. Vallahi o insan heç kimdən qorxmaz.